Dünyanın bir çox ölkələrində peşəkar tibbi xidməti ilə seçilən Dünya Göz Xəstəxanası Avfaq Yaşayış Kompleksində vətəndaşların 2 günlük ödənişsiz müayinəsini təşkil edib. Xəstəxananın tibbi heyət üzvləri gözündə problemi olan vətəndaşları dinləyib, onları müayinə edərək lazımi bilgiləri çatdırıblar. Həmçinin müayinədən keçən hər bir şəxsə Dünya Göz Xəstəxanasının 10%-li endirim kuponlarını da təqdim olunub. Qeyd edək ki, müayinəyə gələn Avfaq Yaşayış Kompleksinin sakinləri və şəhərciyimizin qonaqları bu addımı yüksək qiymətləndirərək Avparka və Dünya Göz Xəstəxanasına təşəkkürlərini bildiriblər.